Firidun müəllim, hər bir rejissorun biz tarixə də baxsaq, Azərbaycan tarixinə də baxsaq, hər bir rejissorun özünün öz estetikası, eyni zamanda bu estetikadan irəli gələn aktyor tərbiyəsi, bu estetikaya uyğun olan dekorasiya, bədii tərtibat və s. Yəni, rejissor hər zaman o bədii, belə deyək, enerjinin generatoru olub Azərbaycan teatrı və dünyada da həmçin. Niyə bugün Azərbaycanda mövcud olan rejissorlar ki, var, orta nəsil biz onları adlandırırıq? Niyə bu rejissor nəsli, burada var Bəhram Osmanov, Mehriban Ələkbərzadə, Firidun Məhrəmov və s. olsun ki, Mikailə qədər bu enerjini yarada bilmir. Niyə öz aktyor məktəbini yarada bilmir? Niyə teatrın energetik nüvəsinə çevrilə bilmir bugün? Çox maraqlı bir şeyə toxundunuz siz. Yəni, bu sırf rejissorun özü ilə bağlı olan bir şeydir. Bunun üçün gərək şübhəsiz ki, bir konsepsiya qurula, yəni geniş mənada. Məsələn, biz keçmişə, yəni keçmiş sənətkarlarımıza müraciət edəndə, baxanda, deyə Mehdi Məmmədovdur, Azərbaycan Nemətovdur, Tofiq Kazımovdur, Ədil İskəndərovdur. Yəni, indi şərti olaraq deyirlər ki, onların bir məktəbi var da. Bilsin, o məktəb necədir? Sırf orada həmin adamlar, həmin rejissorlar məktəb qurmaq üçün bunu eləməyiblər ki, sadəcə öz təcrübələrini qoyublar ortaya və ona biz indi məktəb deyirik, yəni biz onlardan nə götürmüşük. Mənə belə gəlir ki, o məktəb xüsusi məktəb olmur. Məktəb deyəndə biz ancaq başa düşürük, ikinci sənət universiteti, orada dərs deyirlər, orada yetişdirirlər. Məsələn, mənim yanımda gənc rejissorlar var. Olan özündən də çox şey asılı götürmək. Kimisə götürür, kimisə sona qədər oturur. Sən işlədiyin prinsipə xidmət edir, sualların verir, sən də ona nəyisə başa salırsan. Yəni, mən xüsusi məktəb yaratmaq deyən belə bir şey özümdə hiss eləmirəm. Mən işimi görürəm, o da necə ki biz görmüşük bunu Mehdi Məmmədovdan, necə görmüşük Azərbaycan Nemətovun dərslərindən. O dərslər mənim üçün bir məktəbdir yeri gələndə. Mən axı onu götürəndə onun üslubunu da artıq tanış olan üslubu ilə. Məsələn, Mehdi Məmmədovun o fəlsəfi üslubu vardı, ondan oturur, ancaq o planda düşünürdün. Belə bir onun dərsindən çıxandan sonra bir ağırlıq gəlirdi adama belə. Amma Azərbaycan Nemətovda bir elə bir ki, oynaqlıq var idi, bir oyun var idi. Bu praktikanı, o praktikanı birləşdirirsən, özün üçün bir üslub yaradırsan. Amma o sualın cavabı ki, məktəb yaratmaq, o haqda mən fikirləşmirəm. Yəni, burada əslində biz siz məktəb deyəndə biz təbii ki, yəni o prosesə onu dəyişəcək qədər, aktyorların bütün o oyununun hüsnünü dəyişəcək qədər təsir eləmək baxımından mən deyirəm ki, məsəl üçün, Tofiq Kazımov gəldi, təbii ki, onun üslubu artıq yeni aktyor nəslini yetişdirdi. Bax, bugün bu enerjini görəm. Elə hamı tamaşa qurmaq istəyir. Hamı tamaşa qurur. Amma axı bu üslub, bu məsələlər də öz yerində qalır. Mən özüm üçün təxmini belə bir üslub, yəni o da mənim müəllimlərimdən gəlir. Bəyəq dediyim kimi, yəni bir yandan səndə bu fəlsəfi, ağırlıq, psixoloji tərəflər. Bir tərəfdən də ki, hətta klasik tamaşa qurursan, mənə artıq kömək edir Azər müəllimdə öyrəndiyim oyunlar. Onu oynaq edirsən, ritmik edirsən, yəni nə çox ağırlıq olur, nə də çox bu tərəfi olur da. Ona görə mən bunu özüm üçün təxmini üslub, mən tamaşıları quranda bu yöndə fikirləşirəm ki, nə çox ağır olmalıdır, nə də çox yüngül olur, bir balans yaratmalıdır. Yəni mən özüm üçün, bilmirəm qırağdan necə görsənir, özüm üçün bax bu üslubu düşünürəm ki, yarada bilmişəm. Firidun müəllim, bəlkə indi biz aktyorlar danışanda təbii ki, söhbət gənclərdən gedir, yəni gənclər öyrənmək. Həvəs varmı gənclərdə? Niyə gəlib, yapışıb bu sənətə yiyələnmək şakəri azdır bugün bizim gənclərimizdir? Çox azdır, gəlirlər. Məsəl üçün, bax, universitetdə qutaran uşaqlar var, aktyorlar gəlib, dirəniblər bizdə qapıda, yəni girmək istəyirlər, teatra gəlmək istəyirlər. Mən buraxıram məşqə. Amma onlar həm də işləməlidirlər axı. Sadəcə biz onları işə götürə bilmirik. Mənim ürəyim yanır məsəl üçün o. Baxıram ki, bəzilərinin diplom işlərinə baxmışam. Görürəm ki, aralarında istedadları vardır. O, yəni teatra gəlsə, orada marağı nələrsə edə bilər. Biz onları ələdiyi götürə bilmirik, çünki ştatımızda yer yoxdur. Və o da var ki, bizim ştatda heç gənclər də azdır, yoxdur. İki nəfər gəncimiz var. Bir seçim eləyəndə rol bölgüsü mümkün olmur. İndi biz Nazirliyə müraciət eləmişik ki, bizə bir teatr studiyası versin ki, o gəncləri studiyaya gətirək, ondan sonra asas-asa adaptasiya eləyək böyük aktyorlar, peşəkar aktyorlarla. Ancaq bunu eləyə bilirəm mən. İndi o studiyanı söz veriblər, bu yaxınlarda verəcəklər bizə.
O ki qaldı rejissorlara, məsələn gəlir bizdə bax, indi Ümid Abbas dediyim gənc rejissordur, çox həvəslidir. Onlar bilirsiniz necədir, məktəbdə ediblər, oxuyublar da, amma təcrübələri azdır, həddən artıq azdır. İndi-indi otururlar, məktəbdə baxırlar, bir aktyorla dirəşirlər, peşəkar aktyorla. Bir var ki, eyni suda öz həm kursları ilə işləyirlər, belə də çox sərbəstlər. İndi gəlib peşəkar aktyorla dirəşəndə sual-cavab falan, ona cavab vermək lazımdır. Bax, bunu indi onlar öyrənirlər. O da çox tez olmur. Praktika hələ bir 3 il, 4 il getməlidir onlarda. İndi-indi elə bilir ki, o çox vaxt özləri deyir ki, biz elə bir indi başa düşdük ki, hə, bax, biz özümüzdən çox bədgüman olmuşdular ki, biz artıq deyirik. Bax, əyalət teatrı anlayışı var Azərbaycanda. Çox bax, əyalət teatrı anlayışını Sumqayıta da aid edirlər. Bax, ümumiyyətlə, Sumqayıt teatrı Bakı teatrına nisbətdə niyə əyalət teatrıdır? Bu çox toxunur bizə, bu əyalət sözü. İndi gördülər ki, əyalət toxunur, indi onu ediblər region teatrları, gah bölgə deyirlər. Həqiqətən də elədir, Bakının iki addımlığında oluruq. Vaxtı ilə Sumqayıt teatrı Bakı teatrlarına bir elə bir aktyor bazası, sənət adamlarının bazası olub da. İndi sallalasaq, Azərbaycan elə teatrı yoxdur ki, orada Sumqayıt teatrından aktyor olmasın. Bugünkü Akademik Milli Dram Teatrında, Musiqili Teatrda, Gənc Tamışıqlar Teatrda, Bələdiyyə Teatrında əvvəl laf çox idi. Onun həm Afaq xanım Bəşir qızısı olsun, sonra Mərahim Fərzəli bəy bizim teatrdan püxtələşdi, getdi. Kazım Abdullayev. Kazım Abdullayev, Hacı İsmailov özü Sumqayıt Teatrından başlayıb, çoxdur. Musiqili Teatrda Nahidədir, ümumiyyətlə çoxdur. Yəni, vaxtı ilə bu cür bazı rolunu oynayan bir teatr, bir şəhər, məsəl üçün, indi görürsən ki, əyalət deyəndə adama toxunur. Bir var ki, ancaq əyalət deyilsin, hərdən müəyyən prinsiplər olur, görürsən ki, orada da belə əyalət səviyyəsində yanaşırlar. Biz düzdür, oradan öz işlərimizlə vurub çıxmaq istəyirik, amma çox zaman mümkün olmur, mümkün olmur. Yaxşı olardı ki, bu münasibət dəyişəydi. Ola bilər də, nə baxsa düzələcək. Tamaşalarınızı birləşdirən əsas bədii xüsusiyyət nədən ibarətdir? Bəyəq mən dediyim kimi, yəni ki, özüm üçün də, yəni mən belə düşünürəm ki, o üslubu yaratmışam. Yəni, balansı qorumaq söhbəti var da. Yəni, ümumiyyətlə, mən ən çox xoşladığım tragikomik əsərlərdir. Yəni, elə bir əsər ki, orada həm həyatın o tərəfi olsun, həm bu tərəfi olsun. Hətta komediya, hətta Quranda da mən xoşlayıram ki, orada bir hardasa faciəvi notları bilirsiniz, bu tamaşaçıya verəndə gərək bütün o mənəvi qidalardan verəsən də. Yəni, bir planlı xoşlamıram, ağ-qara söhbəti. Orada mütləq xoşlayıram ki, rənglər olsun. Klassik tamaşa götürürsən, ağır tamaşadır. Baxırsan ki, müəllif yazıb bunu ağır. Onun özündə oynaq elementlər mən xoşlayıram tapım. Yəni ki, sözü dedi, getdi, o dedi, bu dedi, indi özünüz də bilirsiniz ki, belə teatr qəbul olunmur da. Bacardığım qədər ora əlavə oyunlar qatmaq istəyirəm. Yəni, mən üslub deyəndə, bax, bunu, mənim bütün tamaşalarımda bu var. Hətta, məsəl üçün, Axundzadənin Müsyo Jordan tamaşası vardı bizdə. İlk o tamaşaya mən vurulmuşam da o əsərədə. Artıq 3-4 dəfə başqa-başqa üslublarda qurmuşam. Yəni, orada oxuyursan, orada elə içərisində Axundzadənin, yəni, kökündə nələr görürsən orada. Yəni, o dövrdə yaşayasan, çar çinoviklərin içində olasan və o cür sözləri deyə biləsən, o cür məsələni qaldıra biləsən, o Parisin partladılmağı, cəmaatı inqilaba çağırmağacan orada şey var idi. Məsələn, Şahbazın deməyə ki, qalmışıq bu bataqlıqda, biz buradan çıxa bilmirik. Onu komediya cildinə verib çıxardıb. Amma, məsəl üçün, orada əcinlələr
prosesi vardı da, yani 2-3 kəlmə. Mən o əcinnələri real obrazlar kimi 5 nəfər, 6 nəfər əcinnə çıxartdım və o əcinnələr hər bir obrazın bir də elə bir ki, daxili məni idi. Qızışdırırdılar bunları, göndərirdilər birini. Yəni belə bir oyunlar qurmağa çalışıram. Yəni mən fikirləşirəm ki, bu sərf edir mənə və yaxşı alınır tamaşalar. Fikrim mənim, Karl Marx'a qədər bütün filosoflar düşünürdülər ki, dünyanı dərk etmək lazımdır. Bundan sonra Karl Marx'dan sonra isə belə bir fəlsəfədə bir şey yoxdur. Yox, dünyanı doğrudan da dəyişdirmək lazımdır. Və bundan sonra hər bir sənətçi dünyanı dəyişdirmək üçün və dünyaya müəyyən bir informasiyanı ötürmək üçün sənətlə məşğul olmaq zərurəti özündə hiss edirlər. Firidun Məhrəmov teatrla məşğul edən zərurət nədən ibarətdir? Hər bir insanın təbiətində istəyir sənətlə məşğul olma, bir özünü ifadə etmək istəyi var da. Həmişə istəyir seçilsin kimdənsə, öz dostlarından, öz yaxınlarından seçilsin. Bu istək uşaqlıqdan olub. Yəni, hamı da var. Baxır, sonra sən ona nə qədər onun ardınca gedirsən. Mənim yadıma gəlir ki, yəni uşaqlıq vaxtı, uşaqlıq deyəndə bir 5-ci sinifdə, 6-da oxuyanda, bizdə Sumqayıtda ümumiyyətlə o, dram dərnəkləri, xalq teatrları çox güclü olub. Nə qədər mədəniyyət evi olub, hamısında dram dərnəkləri olub. Özü Sumqayıt teatrının deməli müqtədir rejissorları gəlib orada dəstəyiblər. Məsəl üçün Arif Ağayev var idi. Yadıma gəlir, mən onun dərnəyinə gedəndə eşitmişdi ki, belə bir rejissor var, Efrosun tələbəsidir. Uşağı bilmir Efros kimdir. Amma onu bizə deyiblər. Getdik onun dərnəyinə. Belə-belə, məsəl üçün, məhəllədə biz tamaşalar verirdik. Balaca uşağı deyib, başa üstündən yığırdıq uşaqlara, gedib dərnəyə baxırdıq, oranı imitasiya edirdik. Məsələn, blokda uşaqları yığırdıq ora, özümüz evdən paltar gətirirdik. Bilet əvəzinə konfet kağızları verirdik. Nə görmüşüksə onu imitasiya edirdik və biz orada tamaşalar oynayırdıq. Sonra mənim yadıma gəlir ki, gələk onun davamı da geçsin. Sonra bizim teatr yanında, 69-cu ildə Sumqayıt teatr yanında, Rıza Əfqanlı, Baras Şəkinskaya bizim teatrda. Mən uşaq idim, gedib olanın tamaşasına baxırdım. O sənətin möcüzəsi ki vardı, Rıza Əfqanlının o böyük siması, Baras Şəkinskaya. Bax, onlar bizə təsir edir. Yəni, o ecazkar bir aləmi görəndən sonra necə vurulmaya biləsən və necə getməyəsən bunun dalınca. Yəni, oradan yaranan bir şeydir. Şübhəsiz ki, o həyatı dərk eləmək və dəyişmək söhbəti var. Dərk eləməyə dərk eləməliyik, amma nə dərəcədə biz onu dəyişə bilirik həyatı, o çox çətin məsələdir. Hərə özündən nəsə qoyur ora, o sən bilmirsən o dəyişəcək, dəyişəcək. Teatr həyatı dəyişə bilərmi, Firidun? Teatr həyatı dəyişə bilməz, amma insanlarda müəyyən dəyişikliklər yarada bilər. Yəni, doğrudan teatrın gücü çox qüvvətlidir. Mən Bu zamanda hərdən fikirləşirəm ki, tamaşa oynayırıq. Bir də sən tamaşaçı az qala zaldan aktyorun üstünə qışqırsın. Bu nə deməkdir? Və yaxud ağlayır. Hərdən fikirləşirəm ki, yəni belə olurmu? Axı biz 21-ci əsrdə yaşayırıq. Deməli, hələ insanlarda yəni, o teatrın qüvvəsi qalıb. Yəni ki, o Firdim, magiyası var. Siz teatrda həm də başlayırsınız da, yəni bədii rəhbər gedirsiniz həm də. Bəli. Çox gərgin iş rejimi və yaradıcılığınız var. İstəyərdim bir baxaq süjetə, sonra qayıdaq. Təbii ki, siz teatrın həm artıq illərdir də arxa fonunu görürsünüz, onun inzibati məsələlərlə məşğul olursunuz. Eyni zamanda bax, teatrın bu gözləri yaşardan, tamaşaçınız barterdən dindirən ecazkarlığı. Bu ziddiyyət mani olmur sizə. Yəni,
hər şeyi oynayan və böyük aktyorun səhnə arxasındakı o kaprizləri və insani məsələlər. Bax, bütün bunlarla ikisi bir yerdə teatr sevmək mümkündürmü? Elə teatr bundan ibarətdir, mən deyərdim. Çünki biz məktəbdə o prosesləri görürük aktyorla. Məsəl üçün, görürsən ki, aktyora nə isə deyirsən, sənə rejissor kimi xoşdur ki, o aktyor tam özünü məşqə verir. Amma aktyor var ki, məşqə gəlir, görürsən, yarısı o yandadır, o öz problemlərlə məşğuldur. Düzdür, adam əsəbləşir, nə bilim, hərdən qovursan da məşqdən, yəni gəlmirsənsə bu sənin işindir. Amma sonradan düşünürsən ki, yox, yəni onun da günahı deyil, bəlkə də günahıdır. Yəni ki, o bacarmır özünü qorumağı. Niyə o bir aktyor, yəni o da onun səviyyəsində eyni yaşam tərzi keçirirlər, amma o dözür, bu dözmür. Orada da gəlir ki, fərdi xarakterə çıxır. Yəni, belə şeylər çox olur. Ən böyük problemimiz nədir bugün? Azərbaycan teatrında peşəkarlıq səviyyəsi mən deyərdim. Özümü tam ora qoşmuram ki, mən belə peşəkaram məsəl üçün. Şübhəsiz və ya bu söhbət edəndə hər bir işdə səhvlər olur. Heç olmasa ona çalışmaq lazımdır, o peşəkarlığı qorumaq üçün. Yəni, o peşəkar işlərə də peşəkar qiymət verənlər lazımdır. Amma bunu inkişaf elətdirmək üçün tək teatrdan asılı deyil, bunu ümumi, yəni teatrşünaslar da bura qatılmalıdır. Yenə deyirəm, gəlib çıxırıq o sistemə, bir sistem yaratmalıq. Söhbət o yazılı sistemdən getmir də, yəni mütləq bir yerdə, yəni bir yerdə bunu qaldıra bilərik. Mən məsəl üçün, yadıma gəlir, mən Amerikada da olmuşam, bir orada teatr açmaq üçün dəvət elədilər, getdi. İki ay yarım orada oldum, mən getdim onların üç dənə tamaşalarına baxdım orada. 8 aktyor vardı səhnədə. Saat yarım müddətində o aktyorlar həm safran oxuyurlar, həm pantomim elementləri, həm dramatik elementləri, həm akrobatika, həm... Mən orada soruşdum ki, bəs necə olur, bunlar yığmadı, haradansa gətiriblər. Deyir, yox, ümumiyyətlə orada o aktyor məktəbinə qəbul olmaq çox ağır bir şeydir. Da onların suyun sıxıb çıxardırlar ki, ondan sonra bax, belə aktyorlar yetişir. Rejissuraya valif olmadı siz? Rejissurada, hə, rejissurası dəhşətli olan. Onların səhnə imkanları başqa deyə. Yəni, o bizdə yoxdur. Mən orada oturmuşdum, laf axırıncı sırada oturmuşdum. Nə tər qurğu idisə, bu boyda aktyor görsənir, amma onun səsi sənin qulağındadır. Yəni, səhnənin texnikası da orada başqa idi. Firdin, mən burada müasiriyə bir qapı açılır. Müasirli problemi yaşamırsınız özünüzlə bağlı. Yəni, müasir dövrü, müasir... Məsəl üçün, 15-16 yaşlı gənclər gəlib baxa bilirmi Firdin Məhrimovun tamaşalarını? Bəyək dediyim şeylərə görə gəlib baxırlar. Yəni, mən də çalışıram yəni, bax, bu müasirliyə. Düzdür, çətindir, nə baxımdan çətindir? Sən o məktəbi görmüsən, o dövrü görmüsən, postsovet məkanında, yəni onu görmüsən. Ümumiyyətlə, dəyişmək çox çətindir. Amma bunu sən özünü məcbur edib dəyişməlisən, bu mütləqdir. Mən onu dəyişməyə çalışıram, ona görə mənə gənclərlə çox oturub dururam. Mənim ətrafım hamısı gənclərdir. Gənclərlə olmalısan ki, onlardan nəsə... Həm də onların ruhunu alırsan özünə. Bu söhbət, onların söhbəti var, müasir söhbətləri. Gəncləri tanımadan onların məsələn bir işinə baxırsan və yaxud bir söhbətlə fikirləşsən, bu maraqsızdır. Amma içinə girəndən sonra, onunla tanış olandan sonra görürsən ki, orada maraqlı şeylər var. Firdin müəllim, ümumiyyətlə, bildiyim qədərində çox sevgi ilə yanaşan insansız. Dostluqda da, sənət sahəsində də... Çalışıram. Onun qarşılığını ala bilirsinizmi? Bilirsiniz, belə bir şey görürəm özümdə, yəni münasibəti. Bəlkə də çox adamda var. İnsan var ki, ona layiq olduğundan artıq ona münasibət bildirəndə, yəni yaxınlıq edəndə, o onu başa düşmür. O elə bilir ki, belə də olmalıdır. Bir də görsən ki, sabaları artıq sən onun gözündə kiçilirsən. Xüsusən bu sahənin adamı. Xüsusən bu sahənin. Sən onun gözündə kiçilirsən, bir də görsən sən hətta üzvə də qayıdır sənin, başa düşsən. Düzdür, sonra peşmançılıq zad olur. Ona görə məndə də bu var. Mən məsəl üçün, gənc rejissor gəlir, qucaq açıram, kollektivi yığıram, bax, bunu sevin, buna hörmət edeyim, belə nə kömək lazımdır. Gəlir, edir, o elə bildi ki, bu budur da, başlıyorsan. Amma elələr də var ki, məsələn, bizdə aktyorlar var ki, o balansı qoruyub saxlayır, o bilir nəyə görə mən ona hörmət elədim və o da onu qoruyub saxlayır, qarşılıqlı olur. Bu çox maraqlı bir şeydir siz dediyiniz və bu baş verir, bax, hal-hazırda mənim, yəni, həyatımda, teatr həyatımda. Firdin müəllim, bu günün özündə bax, bir nöqtə varmı ki, Firdin Məhrəmov deyir ki, bəlkə o tamaşa da o nöqtə, bəlkə bilmirəm, həyatınızla bağlı ola bilir. Orada olsam, mən artıq tam rahat olaram.
bax bu məqam, biz bu zirvə deməyim, amma bu məqama yetişsəm artıq mən missiyamı həyata keçirmiş sayıla bilərəm. Yox, var mı belə bir? Yox. Əgər biz o həqiqəti qəbul ediriksə ki, bu sənətdə ümumiyyətlə insan əgər zirvə deyirəm bir şey, yəni nöqtə, o bitmək həyatın bitməyi deməkdir. Yəni onu elədim, oturdum belə. Yoxdur. Ümumiyyətlə ola bilməz. Onda yaşaya bilməsən axı sən. Onun davamı getməlidir. O həvəsin davamı getməlidir. Təzə bir şeyə can atmaq mümkün deyil. Kim desə ki, məndə burada zirvə oldu və yaxud o mənim zirvəmdir, mümkün deyil. Firdun bəy, mənə görə sənətçinin birinci özündə tərbiyə eləməli olduq. Ən önündə şey, bax bu zirvəsizliyi anlamaq. Mütləq. Daha doğrusu, yox, mütləq hardasa bir zirvə var, amma mən hələ o deyiləm. Şübhəsiz. Anlayışıdır və düşünürəm ki, sizin içinizdəki o işıq, o mərhəmət hissi bizim bugün Azərbaycan teatrından hava su kimi lazımdır. Çox sağ olun bugün gəldiyinizə görə. Siz sağ olun ki, dəvət elədiniz, minnətdaram, gözəl verilişinizə görə. Çox sağ olun, var olun.